Ne kişi istəyir ki, bu xüsusiyyəti dəyişilsin. Sən belə olma, belə yanaşma, belə etmə. Yəni, günlərlə deyə, aylarla deyə. Görsən, onun da artıq xüsusiyyəti budur. Mənim qədər sən barışmalısan. Bu belə yanaşır məsələyə. Sən uyğunlaşmalısan. İki nəfər bir yerə gəlirsə, bir yerdə hərəkət edirsə, addım edirsə, addım atırsa, orada bir qarşılıqlı güzəştlər olmalıdır. Hələ mən necə istəyirəm, sən elə yaşa. Sən necə istəyirəm, mən elə yaşam alınmayacaq. Burada biz bir addım sən, bir addım o. Əvvəl haqq meyarı öz yerində qorumaqla da dürüstlük. Allahın buyruqları. Bir addım sən, bir addım o. Bu şəkildə gedəcəksən qabağa. Yox, hələ mən tam mən istəyən kim olsun. Bu ailə münasibətlərinə zərbə vurur. Həqiqətən, böyük zərbə vurar. Bəzi xüsusiyyətlər olacaq ki, ölənə qədər onda olacaq. İmtihanında da döz. Dinləyək. Həmən imtihanında da sənin kəmalın. Sən də oradan ucalmalısan. Sən xəbərin yoxdur. Sənin yüksəliş nöqtən elə o imtihanlardır. Sən orada barışmaqla, səbirlə, dözümlə nəsə də qazanacaqsan, nəsə əldə eləyəcəksən, elə bilmə, elə belə gəlib yiyəcək, yox, nəsə qazanırsan ortada. Quranda bir dənə ayə var, çox maraqlı ayədir, buyurur, ailə ilə bağlı, buyurur, və aşiruhunna bil məruf. Buyurur ki, çalışın, gözəl keçinin ailəvizlə. Və in kərihdumuhunna, xoşuza gəlməyə bilər ailəviz. Ya özü, yəni xüsusiyyətləri var bir ki, xoşuza gəlmir. Allah nə deyir? Deyir, səbirli olmaq lazımdır. Fə əsə ən təkrəhu şeyən, ola bilər bəzi şeylər acıqıza gəlir. Amma bir xüsusiyyət var, acıqıza gəlir. Bir xarakter var, acıqıza gəlir. Hə? Yəcəlullah, yəcəlullah fihi xeyran kəsirə. Allah həmən mövzuda səni üçün böyük bir xeyir kənara qoyub. Sən xoşlamadığın bir şeydir o. Amma səni üçün orada böyük bir xeyir var. Sən xəbərin yoxdur. Yəcəlullah xeyran kəsirə. Orada bir böyük bir xeyir var. Özə xeyir kəsir deyir. Çoxlu xeyir var orada. Demir xeyir var. Çoxlu xeyir var. Ola bilsin sən dözsən o xeyirləri orada əldə edəcəksən. Sən də qapın, o mənəvi qapılan oradan açılmalıdır. Sən bəlkə də uğur yolunu oradan başlayacaq. Orada olan o dözüm, iradə səni daha başqa işlərdə möhkəm eləyəcək, əzimli eləyəcək, iradəli eləyəcək. Yəcəlullah xeyran kəsirə. Orada xeyir kəsir var. Çoxlu xeyir var. Baxın, bəzi vaxtlar dəyişdirməyə çalışmalıyıq, bəzi vaxtlar dəyişilməyə çalışmalıyıq, bəzi vaxtlar uyğunlaşmağa çalışmalıyıq. Bunlar hamısı fərqli mövzulardır. Fərqli mövzulardır. Və maksimumda çalışmaq lazımdır ailədə istəklər azalsın. Çox istəklər çoxaldıqca müəyyən problemlər də çıxacaq üzə. Zəruri istəklər bilindi, zəruri ehtiyaclar bilindi. Müəyyən qədər nələrsə də istəmək olar, o da qarşı xanım istəyər, kişi deyər məsələn bunu belə eləmə. Bunlar bəlli oldu, amma hələ bu ucunə yaşayır, hər gün bir şey istəyir. Bunu mənə al, onu mənə al. Bura gedək, ora gedək. Bu, belə həyat. Belə bir həyat. Belə bir həyat. İstəklər nə qədər azalsa, o qədər gözəldir. Mən sizə bir dənə maraqlı hədis deyim sizə. Hədisdə var ki, deyir ki, neyniyək ki, Allah da bizi sevsin, insanlar da bizi sevsin. Məsum cavab verir ki, Peyğəmbərə deyirlər. Peyğəmbər buyurur ki, istəyirsiniz sizə Allah sizi çox sevsin, çox istəyin Allahdan. Allah xoşdur insan ondan nəsə istəyəndə. Allah sevir o insanı ki, ondan istəyir. Allahdan istəyəsən. Çünki Allahdan istəmək bir acizliyin əlamətidir. Allahdan istəmək təvəkkülün əlamətidir. Allahdan istəmək, yəni, bir növ mən başa düşmüşəm ki, hər nəyi addım atmaq istəsəm də sən imza çəkməsən alınmayacaq. Allah deyir, xoşum gəlir bu düşüncədən, bu yaşam tərzindən. Məndən istə. Boynuma düşənləri icra ilə məndən istə. Amma deyir, gəl çatır insanlara, deyir, çalışın insanlardan istəyinizi azaldın Peyğəmbər. Deyir, insanlardan istəyi azalanda sənə çox istəyirlər. Hətta tövsiyə edirəm sizə, o adamlar ki, sənə deyir, 24 saat qardaşın qulluğundadır. Hələ onlardan da az istəyin.
Demirəm ürəyindən demirə səmimi deyil. Bildim. Onlardan da az istəyin, çox şey istəməyin. Zərurun bildiyi istisna çıxın oradan. Hər şey elə ki dəyindən deyib deyib də gecə 2-də yox ona məsələn falan şey mənə ver, onu hər şey istəyəsən. Adam gələk adama qarşı tərəfdə peşman eləməsin hər sözü. Peyğəmbərin dediyi qaydada, iki kilit qaydada. Deyir ki, insanlardan çox istəmə, çox istə sevsinlər səni. Hər şey üçün ağız açma. Sevsinlər səni. Sevsinlər səni. Zəruri ehtiyaclar istisna. Bu ədisi çəkin evə. Gətirin ailəyə. Ailə münasibətlərində də əgər, ailə münasibətlərində kişi, xanım, övladlar bu şəkildə. Bəzi vaxtlar heç nə istəmir, o da yaxşı deyildi, o da yaxşı halət deyil. O da bir soyuqluq əlaməti ola bilər. Yox, da bu qədər də olmaz ki. Dərdləşmək, bölüşmək, məsələn, nəzərə almaq, onun maddi vəziyyətini və s. Orada məsələn, hə, bir balans yaratmaq, bir orta bir həddlə addımlamaq. Yaxşı. Davam eləyək. Və bəzi yerlərdə isə buyururlar ki, çalışmaq lazımdır ailə münasibətlərində. Bəzi mövzulara göz yumasan. Göz yummağı bacarmaq. Bəzi şeyləri sanki görmədin. Gördün, amma görmədin. Buna hədisdə təğafül deyirlər. Özü görməməzliyə vurursan, indi görmədin. O bir səhv addım yatır, bir səhv iş görür, amma sən elə başına bir görmədin və sonra qırağdan bunu həll eləməyə çalışırsan. Tutaq ki, övlad yalan danışıb, sən bir var deyəsən, ona bilirsən yalan danışıb, özü gözünün içərisində baxa-baxa da yalan danışıb. Sən bilirsən bu yalan deyib. Hə? İndi bir var deyəsən, bala, sən yalan danışdın, yalanını vurasan o yüzünə, özü vur. Görməməzdi, sanki görmədim o yalanı. Amma sonradan bir yolla ona izahlar ver. Yalan danışanların aqibəti. Praktik olaraq özünün dürüstlüyü, düzlüyünlə onu islah elə. Düz danışmağın faydaları. Yalan danışmağın ictimaiyyətdə insan nə qədər hörmətdən düşür. Bax, buna hədislərə təğafül deyirlər. Özü vur, sanki görmədin. Heç xəbərin yoxdur. Bu, ailə münasibətlərində lazım olan mövzulardan biridir. Demirəm, ciddi bir mövzu olan adam görməməzliyə vuram. O, indi bildim, bəzi mövzular var ki, orada da görən kim demək lazımdır öz yerində. Bir dənə hədis deyim, İmam Sadiq Ağadan da buyurur, gözəl yaşamağın qaydaları var. Gözəl yaşamağın qaydaları var. O qaydaları bilmək labüddür. Nə də olar, ağacan? Buyurur ki, İki dənə qaydadır. O iki dənə qaydadan əgər bir misalla bənzətmək istəsək, bir qabın içində su, dolu su. O suyun üçdə ikisi bir qaydadır, üçdə biri bir qaydadır. O suyun üçdə ikisi, çox hissəsi, bir qaydadır, üçdə biri bir qaydadır. O iki qayda hansı qaydadır? Məsum deyir. Buyurur, solsahu, üçdə ikisi fitnə. Fəhimdir, agahlıqdır. Biz agah, belə deyək, düşünən, zirək insan olmalısın. Yaşamaq istəyənsə bu həyatda, gözəl yaşamaq istəyənsə həyatda, biraz, belə deyək də, məsələlərə baxmalısan, nəcə çıxartmağı bacarmalısan, bəsirətli olmalısan, hər şeyin üstündən keçməməlisən. Agahlıq, fəhim. Bu deyək, üçdəkidir. Qaydan üçdəkisi budur. Üçdə bir nədir? Üçdə bir budur ki, deyir, özvü elə fark heç bir görmədim sanki. İstəsə yaşayasan, bu iki dənə qayda. Mən sənə heç görmədim. Gördün, ha, görmədim. Bəzi adamlar onlara bir dənə xırda problemi günlərlə ürəyinə salır. Ay Allah, dayı. Heç ömrü də xarab. Vur onu, görməməz, heç bir görmədim, çıxdı getdi. Niyə bəzi oxlar? O qədər adam qarşı tərəf görsən, adamın gözünü o qədər ideallaşar. Bir dənə xırda bir şey görəndə nə olur? İnsan çökür. Onu da araşdırmaqlarda istəyirəm deyim bu mövzunu. Məsum buyurur ki, siz nəsə yaşayasan, bu iki qaydaya ehtiyacın var bu ictimai münasibətlərdə. Fəhimdir. Diqqətlə bax. Zirək ol. O, üzr istəyirəm bu ifadə. Belə key insanlar deyirlər. Elə hər şeyə baxır, keçir, etsin. Həmən səhvi bir 10 dəfə edib.
Da buna neçə çıxartdı bunu, bu gördün beləməzlərdən. Zirək ol, fəhimli insan ol. İkinci də nədir? İkinci buyur təğaful. Biraz görməməzliyə vurmaq özü. Özü də elə belə kiçik xüsusiyyət deyil, hədisdə gəlib Əmirül Müminin buyurur: "Min əşrəfi əxlaqil kərim təğafuluhu əmma ya'ləm." Kərim insanların, şərafətli, ləyaqətli insanların xüsusiyyətlərindəndir bu xüsusiyyət. Təğafül. Sən görməməzliyə vura, sanki görmədim. Asan deyin, böyük ruh tələb edir.